Bu təzə xasiyyətində özündən bir şey uydurasan. Yalan danışmaq. Bu da sənin köhnə xasiyyətindir. Kamandar, mən nə dünənki uşağam, nə də ki sən... Sualım havada qaldı. Hər suala cavab verməzlər. Eləmi? Sən elə eləmə ki, sənin uşaqların analarının keçmişdə necə bir qadın olduğunu öyrənsinlər. Xüsusilə də Tunar. Yəni Tunar. Sən yaxşı bilirsən ki, ölənə qədər bu sir bizim aramızda qalacaq. Əmin olma. Məndən nəsə gizlədirsiniz. Qorxudmayın məni. Ana. Bir şey deyəcəm, amma xahiş edirəm, qorxma. Danış, ürəyimi partlatma, danış. Gülşənlə məni uğramışdılar, ana. Sonra mənim yanıma gələrsən. Yaxşı. Nə olub, həyat? Yenə niyə ağlayırsan? Telefonda da səsin pis gəlirdi, qorxdum. Qorxduğum başıma gəldi. Başa düşmən. Həzrət. O qız... O qız Sadiqi doğrudan sevir. Bu necə ola bilər? Həyat yenə həmişə kim nəyəsə səhv başa düşməsən, Yusufayız. Səhv başa düşməmişəm. O ağlayırdı. Göz yaşı dökürdü. Yüreği yanmasa... ...göz yaşı gəlməz. Həyat, hər insan ağlaya bilər. Misal üçün, sən özün yolda bir qəza görə bilərsən, o insanların halına ağlaya bilərsən, yana bilərsən. Normaldır onun ağlamağı, gör neçə vaxt da Sadiqin yanındadır. Bir qadının ağlamağını sevgidən ya mərhəmətdən olduğunu mən yaxşı başa düşürəm. Mən Sadiqi o qıza verə bilmərəm. Vermərəm də. Yaxşı planın nədir? Mən bu qızı çox sevirəm də. Həmişə belə mehriban olasız. Deyirəm, gəlin belə eləyək.
Şevkəylə barışmağımızın şərəfinə. Gedirsən, gözəl bir çay dəmirirsən, gətirirsən burada ailəlik seçirik, hə? Bibi, görürsən də, bütün kişilər belə deyək. Demir, barışmağımızın şərəfinə gedək, haradasa çay içək, bir restorana gedək. Deyək ki, ged mənə çay gətir. Yaxşı. Çox sağ olun. Təşəkkür edirəm. Amma sizə işim düşüb. Bir dənə köməyinizə ehtiyacım var. Görəsən kim olub? Niyə öldürüblər? Kim olacaq ya? Kızını öldürənlər. Sən deyirsən, məni səhv başa düşdün. Yəni, o mənada demirəm. Bir səniyə birdən... Yəni, işdə də başımıza bir şey gəlsə, heç olmasa pulun yarısı... O birimizdə olsun. Sən narahat olma. Elə şeyləri fikirləşməyə ara tezdir. Alo. Salam. Salam. Evin sahibəsidir danışan. Sabah evə gəlin, amma tək. Yaş. Sağ olsun, bibi. Bir bəhanə ilə xəyaləni aradan çıxartdı. Və salam. Aha. Bibi dedi ki, yedə və özümü tək gezəcəm. Mənə evə göndərdi. Bak, yaxşı elədi. Gəlirəm. Rəşad, nə qəşəndi. Sən eləmsən? Sən daha gözəlsən, daha qəşəksən. Səni çox sevirəm. Fikirləşdim ki, bir süfrə açam, ikimiz bir axşam yeməyi yeyək. Amma əvvəlcə rəqs eləmək lazımdır. Bir dəqiqə. Gəlirəm. Mən bilirəm, neynəyəcəm. Həyat. Neynəmək istəyirsən? Həsrət imkan ver. Nəyə imkan verim, hə? Bütün işləri kör olmağına? Heç nə ki, oramayacaq. Bəzi dəyişikliklər olacaq. Həyat, belə eləməklə özünü yandıracaqsan. Görəcəksən kim yanacaq. Yeah.
Ne istedin benim halimle? Ben istemiyorum. Sen bu işe karışasın. Sakin ol. Sakin ol. Ben hemşe senin yanındayım. Bu işi seninle birge halledeceğim. Necə səndir? Yaxşı hiss edirsən, nə sorabın? Yaxşıyam. Heç özüm də bilmirəm necə oldu. Birdən bir halım dəyişdi. Ancaq onu eləyə bildim ki, əl attım telefona. Rəşada zəng elədi. Yaxşı elədi. Mən sən dərman gətirim, gəlirəm. Yaxşı. Rəşad, sən də məni bağışla. Evdən hamını uzaqlaşdırdım. Amma özüm evdə qalmalı. Sizin sürprizinizi de, bayramı da hamısını pozdum. Canın sağ olsun Bibi, bana sözdür. Bir nereye dinlemedin ki? Esas oldu özü yakışı seyirsen, sağlamlığın yerinde olsun. Her şey normal, narahat olma. Bibi götür bunu. Ben stolu süfreni yığalım. Bibi, senin sakinliği lazım mı? Ben de kalkayım yukarı otağıma. Neyse bir şey lazım olsa çağır yakışı. Yakışı, rahat olma, işinle meşgul ol. Ay. Solmağı giyirəm. Nəsi lazımdı sənə? Hə, su pis olmaz. Çox əzildi. Başa düşmədim. Nə olub burada? Hoş gördük Bibi. Hoş gördük. Yok ama seni hoş görmedik. Niye böyle bir kefsen? Yok bir kef değilim. Sadece ahırıncı olanlar beni çok yorup.
Belki Firuze'den üzür istemediğine göre beləsən. Vicdanın rahatlık vermir. Belədir. Bibi. Yaxşı. Dur, giyin, gedək üzür istə. Bibinin sözünə qulaq as. Dur. Bilirəm. Bilirəm ki, bunu eləməliyəm. Amma indi buna hazır deyiləm. O evə getməyə hazır deyiləm. Lazım deyil, Bibi. Məcbur eləməyin. Haçansa ehtiyac olsa, özü bunu eləyəcək. Onda gəl, biz gedək. Sən onların yanında olmalısan. Siz də sağ olun, çox sağ olun. Yaxşı insansınız, bizim qeydimizə qalırsınız. Ümumiyyətlə, hər şeyə görə gözəl insansınız, sağ olun. Sən... Siz mənim ailəmsiz. Sizə qayğınıza qalmaq mənim borcumdur. Sadiq, heç nə demək istəmirsən mənə? Kız yıxılmışdı. Mən də kömək eləyirdim. Nə oldu yenə? Ciddi bir şey yoxdur. Mən yıxıldım, Sadiq də mənə qalxmağa kömək elədi. Həyatda səhv başa düşdü. Burada nə var ki, həyat? Bəlkə öz nişanlına inanmırsan, amma Elinə hərə bir söz demə. Sən kılsaydın, mən də belə gəldim. Hər sevən qadın qıskanar da. Amma sənin bu dəqiqə orada içəridə elədiklərin gülməli idi. Xəbərin var sənin? Düz deyirsən. Həqiqətən uşaqlıq elədim. Qulaq as. Sən ki, mənə çoxdan tanıyırsan. Əgər biz əvvəllər bir-birimizi sevmişiksə, onda gərək sən mənə göz yumulu inanasın. Yaxşı. Son gündə birinci adam sanki mənə bu sualı verirsən. Bilmirəm, xəbərim var ya, yox. Nəsibəni öldürüblər. Necə yəni? Kim öldürüb? Bizə də bu maraqlıdır ki, kim öldürüb? Çox maraqlıdır bizə, çox. Hələ araşdırırıq. Dəqiq məlumatımız yoxdur. Nəsibəni öldürən tapsaq, sən atanın da mənim nişanımla qatilini tapmış olarıq. Keçmiş nişanım. Ata, sənə vacib bir söz deməliyəm. Bu da Rafiq. Düşməninlə yaxından tanış ol.
başa düşmədim. Mənim düşmənim burada xidmətçidir, hə? Sən heç dedektiv filmlərinə baxıb eləmirsən. Düşmən həmişə öz ovuna pusku qurur. Bəziləri ovunu qorxutmamaq üçün ağacın dalında gizlənir. Amma bəziləri daha cəsarətli davranırlar. Ovlarını daha yaxından görmək üçün özlərinə ağac yarpaqlarından kamuflaj düzəldirlər. Rafiq ikinci tip düşmənlərdəndir. Nə bilim? Nəsə inandırıcı gəlmir. Araşdır. Özün araşdır. Onda görərsən ki, Rafiq Ziyadxanlı kimdir? İşidirəm, nə söz? Mufənlə bağlı bəzi şübhələrim var. Nə şübhədir? Bax, Altay. Rafiqin lehinə əlimizdə nəsə yox idi. Amma Mufər onu müdafiə elədi. Gülşənin yerini bilmirdik. Nə qədər vaxtı biz bax bunun üçün əlləşirik, çalışırıq ki, onun yerini bilək. Amma Gülşənin yerini də gəlib bizə Nufəl dedi. Bir də ki... Nə bir də ki? Nəsibənin sonuncu görüşdüyü adam Nufəl olub. Dediklərimi elədin də, hə? Narahat olmayacağım, Onur abi. Oğlu haqqında bütün məlumatları silmişəm. Rafiq Ziyadxanlının Sadiq Ziyadxanlı adında oğlu yoxdur. Aferin. Hər bir problem olsa? Narahat olmayın. Heç bir problem olmayacaq. Hər şey öz nəzərətimdədir. Sən narahat olursun. Sən! Açığı, mən xəyalədən heç gözləmirəm.
Fikirləşirdim özü gələcək. Nə qədər olmasa mən cəhənnəm. Heç olmasa bu yazıq arvaddan bir üzü istəyəcək. Sən heç narahat olma. Onlar bir-birlərini başa düşərlər. Bağışlayın. Salih. Oğlum. Ne yaxşı gəldin sən? Keç içəri. Salih. Sənə nə olub? Yaxşısan? Yaxşıyam. Sən hazırlaş gedirik. Nə ola bilər axı? Atamın ad günü. Elnara ana. Yukarıdadır. Səbənənin yanında. Görək, Elnara bu videonu siləndən sonra mən nəylə qorxutacaq. Geçsəm yaxşıdır. Sonra zəngləşib görüşərik. Thank you.
zibillərini evimdən götürsən yaxşıdır. İçindeki hanım. Ay Elnara, Elnara. Çok pis düştün halime. Şimdi göreceğiz. İpler kimin elinde yığılacak? Kimin eline dolaşacak? Sonra burada kalacak. Oh, aç kapını keçeyse. Bağışla oğlum. Biraz başım ütürdüm. Satılana kadar seninliydi. Ama indi benimdi. Bizim kavuşmağımızı istemeyen adamlar var. Bu aydınsız geceden aydınlı sabahlarıma ümitle yatıram. Aydan senden daima asıl olsun. Senden icazı almadan bir adım atmağa bile çekinsin. Maraqlıdır. Elnara seni bu kadar sevir, bu kadar seni düşünür. Onda niye onun telefonunda senin yok sadıkın şekilleri var?
Ama ben nasıl olsun ki onu niye bıraktım? Bu adamlar kim deyir? Ben neyin demişim ki?